Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Real İdarə Heyətinin üzvü hüquqşünas Xalid Bağırovdur. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Xalid bəylə, biz Prezidentin ötən gün imzaladığı fərman, Konstitusiyaya ediləcək dəyişikliklər haqqında referendum barəsində verdiyi fərmanı müzakirə edəcəyik. Əvvəlcə, Xalid bəy, hüquqi tərəflərinə toxunaq. Referendumda nələr nəzərdə tutulub, hansı dəyişikliklər nəzərdə tutulur Konstitusiyaya? Buyurun. İlk əvvəl qeyd edim ki, dünən Prezidentin sərəncamı ilə referendum, Konstitusiyaya dəyişik edilməsi barədə referendum haqqının layihəsi Konstitusiya Məhkəməsində göndərilməsi barədə sərəncam verildi. Prezidentin sərəncamına görə bilirsiniz ki, ümumiyyətlə, hər hansı bir akt referenduma çıxarmamışdan öncə Konstitusiya Məhkəməsi o barədə rəy verməlidir. Bu Konstitusiya, bu referendum aktında Konstitusiya iki tipli dəyişikliklər edilməsi nəzərdə tutulub. Bilirsiniz ki, bizim Konstitusiyamız iki, demək olar ki, hissədən ibarətdir. Bir, insan hüquq azadlıqlarının əks olunduğu hissəsi var, önəmli hissədir. Və ikinci də dövlətin konstitusion quruluşunu ifadə edən normaların olduğu bir hissə var. Hazır ki, dəyişikliklər hər iki hissəyə toxunan dəyişikliklərdir. Həm dövlətin, həm insan hüquq azadlıqlarının həcmləri ilə bağlı yeni müddəalar gətirilir konstitusiyaya. Həm də dövlətin konstitusiya quruluşunda dəyişikliklər nəzərdə tutulur. Qeyd edim ki, İnsan hüquq azadlıqlarına sahəsində olan dəyişikliklər əsasən insan hüquq azadlıqlarının yeni məhdudlaşdırıcı müddəaların gətirilməsi ilə bağlıdır. Əsasən bu sahədədir. Bir çoxları ilə bağlı, məsələn, orada vətəndaşlıqdan məhrum etmənin yeni əsaslarının müəyyən edilməsi, torpağa mülkiyyət hüququnun mülkiyyət hüququna müdaxilənin yeni əsasları müəyyən olunur. İfadə azadlığına əsasən də internet resurslardakı məlumatlara çatımlılıq və müəyyən məlumatların yayılması baxımından azadlıqlara yeni məhdudiyyətlər gətirir. Bir sözlə, insan hüquq və azadlıqlarına edilən müdaxilələrin, normal gətirilən yeniliklərin hamısı, əksəriyyəti belə deyək, məhdudlaşdırıcı xarakterdir. Bilirsiniz ki, bugün dünyada bir tendensiya var. Tendensiya uzun illərdə, 50-ci ildən cübəri insan hüquq azadlıqlarının genişləndirilməsi istiqamətində bir tendensiya gedir. Hüquqlar daim azadlığa, daim vətəndaşdan azadlığa genişləndirilir. Lakin görünən odur ki, Azərbaycan hökuməti tam əks bir prosesə gedir. İnsan hüquq azadlıqlarına azadlıqların məhdudlaşdırıcı normalar gətirilir. Bu normaların, bu müdaxilələrin bir çoxları zatən edilirdi. Məsələn, vətəndaşlıqla bağlı, bilirsiniz, əvvəl qanunu dəyişdilər. Qanunda vətəndaşlıqdan məhrum etmənin yeni əsasları müəyyən edilər. Amma konstitusiya ilə qanun arasında ziddiyyət oldu. İndi də konstitusiyanı qanuna uyğunlaşdırırlar. Bu şəkildə bir hüquqi təfəkkürün olduğu bir idarə etmənin təbii ki bir normal işinə gözləmək olmaz. Yəni bir siz konstitusiyona imkan vermədiyi məhdudiyyətləri siz qanunla müəyyən edirsiniz, sonra konstitusiyanı qanunlara uyğunlaşdırırsınızsa təbii ki, bu ciddi problemlər yarada bilər. Digər insan hüquq azadlıqları sahəsindəki müdaxilələr bu əsasən internet resurslarında olan şəxslərə aid məlumatların əldə olunması ilə bağlı bir mücərrəd bir müdaxilədir. Məsələn, orada məhdudiyyət qoyulur ki, konstitusiya ilə məhdudiyyət gətirir, amma məhdudiyyətin konkret hansı formada olacağını sonrakı qanunlarda bilinəcək. Amma konstitusiyadan imkan yaradılır ki, gələcədə belə qanunlar qəbul edilsin. Yəni, internet resurslarındakı məlumatlara, müdaxilələrə məhdudlaşdırıcı olacaq. Ondan əlavə, şəxslərlə bağlı məlumatların yayılması
ilə bağlı kifayət qədər konkret məhdudlaşdırıcı norma gətirilir konstitusiyaya. Əsasən birləşmə azadlığı ilə bağlı məhdudlaşdırıcı norma gətirilir. Bundan əlavə mülk torpaqlara mülkiyyət hüququ ilə bağlı kifayət qədər ciddi məhdudlaşdırıcı norma gətirilir və görünən də odur ki, bu norma artıq yenidən torpaq mülkiyyət torpaq bölgüsünün aparılmasını ifadə edə biləcək bir normadır. Yəni görünən odur ki, vətəndaş ciddi şəkildə torpaqların vətəndaşlardan yığılması prosesi başlamaq istəyirlər və bunun konstitusion əsaslarını yaratmaq istəyirlər. Və digər bir əsas da, bir maraqlı müdaxilə də bu geniş şəkildə mülkiyyət hüququ ilə bağlı mücərrəd müdaxilənin əsası müəyyən edirlər. Məsələn, sosial ədalət baxımından, sosial ədalət tələbləri baxımından mülkiyyət hüququna müdaxilə. Təsəvvür edin ki, sosial ədalət baxımından o qədər mücərrəd ifadədir ki, zaten Avropa İnsan Hüquqları Konvensiyası müdaxilənin əsaslarını müəyyən edib. Bu, bir, qanunla müəyyən olmuş müdaxilədir. İki, ictimai zəruriyyətdən doğan müdaxilədir. Yəni ki, bu tək sənin yox, hamımızın ictimai zəruriyyətdən doğan müdaxilədir və bir də ictimai zəruriyyətlə şəxsin mülkiyyət arası arasında proporsional müdaxilədir. Yəni, bu üç dənə şərtdən kənar indi bir mücərrəd normada sosial ədalət prizmasından mülkiyyət hüququna müdaxilə biraz bolşevik bolşevik yanaşmasını xatırladır. Yəni ki, sosial ədalət prizması nədir? Yəni, birinin torpağı çox olarsa, birinki az olarsa, burada sosial ədalət prinsipi pozulmuş olarsa, onda torpaq mülkiyyətinə müdaxilə ediləcəkmi? Alınacaq mı torpaq, o birinə veriləcək? Kolxozlar yaradılacaq mı indi? Bu, biraz mücərrəd bir anlayışdır. Yəni ki, konstitusiyaya istifadə olunan dildən, hüquqi dildən kənar bir dildə dilin gətirilməsi də bir şübhəli məqamlar yaradır. Bu cür müdaxilələr var. Bundan da əlavə bildiyiniz kimi, bu insan hüquq azadları sahəsində idi. Bundan da əlavə konstitusiya quruluşu ilə bağlı ciddi dəyişikliklər var. Bu siyasi tərəflərdir bu əsas. Təbii ki, zaten bilirsiniz ki, Azərbaycanda konstitusion islahatlar, yəni dövlət konstitusiya quruluşu ilə bağlı Əliyevlər dönəmində aparılan konstitusion islahatların heç biri institusional xarakteri daşımayıb. Yəni sistem dəyişikliyinə hesablanmayıb. Yalnız bu idarə edən ailənin öz konkret nöqtəvi maraqlarına hesablanır. Məsələn, 93-cü ildə bilirsiniz ki, yuxarı yaş həddini götürdülər konstitusiyadan prezidentlik üçün ki, Heydər Əliyev prezident ola bilsin. 2002-ci ildə bilirsiniz ki, prezidenti əvəz etmə səlahiyyəti prezidenti əvəz etmə səlahiyyəti Milli Məclisin spikerinə aid idi, amma həmin səlahiyyəti baş nazirə verdilər və dərhal sonra İlham Əliyev baş naziri oldu. 2009-cu ildə məhz İlham Əliyevin 3-cü dəfə prezident ola bilməsi üçün bir dəyişiklik aparıldı və bu hakimiyyətin bu günə qədər konstitusion bu islahatlarının fəlsəfəsindən irəli gələrək demək olar ki, bugünkü konstitusiya islahatlarda, konstitusiya quruluşu ilə bağlı islahatlarda heç də institusional və sistem dəyişikliyinə hesablanmayıb. Yəni, məhz hakimiyyətin kafasında qurduğu bir sxemlərə, özləri üçün bir sxemlərə hesablanıb. Burada mən hansı islahatlar nəzərə tutulur? Mən orada qeyd edim ki, bir, prezidentə yeni səlahiyyətlər nəzərə tutulub. Bir, bunu bilmək lazımdır, prezident artıq parlamenti buraxmaq səlahiyyəti verilir və konkret əsaslar müəyyən edilib ki, hansı hallarda parlamenti buraxa bilər. Bu, iki dəfə əgər parlament hökumətə etimadsızlıq göstərərsə və yaxud da prezidentlə parlamentin birgə təyin etdikləri şəxslər var da, belə bir kateqoriya şəxslər var ki, prezidentin təqdimatı əsasında Milli Məclis təyin edir və iki dəfə o namizədləri təsdiq etməkdən imtina edərsə, onda prezidentə həmin parlamenti buraxmaq səlahiyyəti verilir. Əslindən qalsa... Yəni, bu da odur ki, parlamentin səlahiyyətləri azaldılır. Əslindən qalsa, prezidentin parlamenti buraxmaq səlahiyyətləri yeni bir institut deyil. Bu var. Amma
Əsasən də bu institut ona görə nəzərdə tutulub ki, bir hakimiyyət bölgüsü var. İcra hakimiyyəti, qanunverici hakimiyyəti, məhkəmə hakimiyyəti. Amma bəzən görürsünüz ki, hakimiyyətlər arası münasibətlərdə belə deyək, tıxac yaranır. Tıxac yaranır. Yəni hakimiyyətlərin arasında tıxac, hakimiyyət arası münasibətdə tıxac yaranır. Bu tıxacı aradan götürmək üçün parlamenti buraxıb yenidən seçkilər təyin etmə səlahiyyəti verilə bilər prezidentə. Məsələn, bu parlament respublikalarda daha uğurlu variantdır. Bu səlahiyyət nəyə görə? Çünki parlament respublikada bilirsiniz, hökuməti parlament formalaşdırır və parlamentə düşən partiyaların belə deyək, sistemi çox partiyalı olur və heç bir partiya hökumət qura bilmir və bir tıxac yaranır. O zaman prezident müəyyən bir sürəcdən sonra parlamenti buraxıb yeni seçkilər təyin edir ki, yeni seçilmiş parlament yeni hökumət qura bilsin. Yəni, belə bir tıxacları aradan qaldırmaq üçün nəzərdə tutulan bir institutdur. Amma Azərbaycanda isə bu təbii ki, müəyyən bir sxemlərlə hansısa məqsədlər üçün tətbiq edilməyə çalışılır. Bundan əlavə prezidentə 7 il, prezident səlahiyyət müddəti 7 il artırılır. Amma çox təəssüf ki, burada da problemli məsələ var. Problemli məsələ ondan ibarətdir ki, adətən 7 illik prezident müddəti olan ölkələr, normal ölkələrdə prezidentin seçilmə müddəti 1 ildir, 1 dəfədir. Bir dəfədir. Bunu bizdən əvvəl Rusiya atmışdı bu addımı. 7 illik sistemə keçmişdilər, amma onlarda da 2 il olduğu kimi qalmışdı. Aydındır. Yəni təsəvvür edin ki, bizim nümunələrimiz və mən sizə deyirəm, Fransada da əvvəl 7 illik prezidentli müddəti var idi, amma prezident 1 il seçilirdi. Amma daha sonrakı müddətlərdə prezidentlik müddətini azaltdılar və 2 dəfə seçilmə imkanı tanıdılar prezidentə. Yəni bu islahatların forması da budur. Bundan da əlavə yeni bir institut gətirilir ölkəyə. Vitse prezident. Vitse, birinci vitse prezident və vitse prezidentlər. Üzr istəyirəm, bu da qeyri-müəyyən bir institutdur, bilirsiniz. Bəlkə adətən, ona görə qeyri-müəyyəndir ki, bizə yaddır. Ola bilər müxalifət? Çünki mən, dünyanın bir çox ölkələrində bu... Beynəlxalq təcrübələrdən danışdım sizə. Hı. Adətən, bəlkə belə deyək də, ümumiyyətlə funksional idarə etmə deyilən bir şey var. Yəni, biz vəzifə yaradıb sonra ona nə işlə məşğul olacağını düşünmürük. Adətən, nə işlə məşğul olmaq lazımdır və bundan kim məşğul olsun sualına cavab olaraq bir post yaradılır, status, bir status müəyyən olunur. Buna funksionallıq deyil. Yəni ki, görüləcək işdən irəli gələrək. Ümumiyyətlə, dövlət idarə etməsində vəzifələr bəllidir. Bu qanunvericilik sahəsində vəzifədir, bu icra edici hakimiyyəti sahəsində vəzifədir, hökumət var, dövlət başçısı var. Bilirsiniz, prezident dövlət başçısıdır. Amma Azərbaycan qanunvericiliyinə görə prezident həm də icra hakimiyyətinin başçısıdır. Bəli. Amma parlamentli respublikalarda, parlamentli respublikalarda dövlət başçısı, prezident yalnız dövlət başçısı olur. Hökumət başçısı baş nazir olur, hansı ki parlamentdən legitimliyini alır. Və prezidentli respublikalarda prezident həm də icra hakimiyyətinin, hökumətin başçısı olduğu üçün, icra hakimiyyətinin başçısı olduğu üçün bu ölkələrdə baş nazirə ehtiyac yoxdur. Məsələn, Amerika formatında. Orada baş nazir yoxdur. Bəli, dövlət katibi baş nazir vəzifələrini yerinə yetirir, demək olar. Vitse prezidenti də var. Prezidentin bu sahədə kömək edə biləcəyi vitse prezidenti var. Yəni hakimiyyətlər arasında Hazırda Joe Biden səfər etmiş. Bəli. Vitse prezidenti var. Yəni o ölkələrdəki baş vitse prezident var, baş nazir olmur. O ölkələrdəki baş nazir var, vitse prezidentə ehtiyac yoxdur. Yəni həmişə vitse prezidentlik institutu İranda da var. Aha, orada da var, amma mən İran Konstitusiyon Quruluşunu tam bilmirəm, yəni ki, bəli, orada hökumət və hakimiyyət bölgüsü prinsipini tam mənimsəməmişəm, bilmirəm, ona görə müharicəsində eləyəmərəm. Amma normal qarşımızda inkişaf edilən ölkə var və biz bütün prezidentli respublikalara baxa bilərik ki, bir Rusiyada tətbiq olunmuşdu bu vitse prezident institutu, yadıca gəlirsə və 93-dən bəri bu institut bir dəfəlik o 93 çevriliş cəhətindən sonra bir dəfəlik ləğv olundu, son səhvələmizə ruç qoydu və bu institutla bitirdilər hər şeyi, qutardı getdi. Yəni bu institut gətirilməsinin ictimai zəruriyyəti nədən ibarətdir bəlli deyil. Buradan da irəli gələrək və hakimiyyətin ənənəsini də nəzərə alaraq düşünmək olar ki, hakimiyyət bu statusu yalnız konkret özünün bir məqsədləri üçün gətirir. Digər tərəfdən də nəzərə alsaq ki, birinci vitse prezidentə az qala prezidentin təminatları verilir. Və məsələn, bundan əlavə prezidentin özünün
yeni prezident, növbədən kənar prezident seçkiləri keçirmək səlahiyyəti nəzərdə tutulur. Bundan əlavə növbədən kənar prezident seçki keçirmək müddətini azaldılır. 3 aydan 60 günə qədər azaldılır, yəni təcili tezləşdirilir. Görünən odur ki, hakimiyyət bu nöqtəvi məqsədlər daşıyan islahatları məhz bu konkret məqsədlər içindir. Yəni ki, hökumət yəqin ki, çox ehtimal burada bir hüquqdan çıxaq bir siyasi fikrin mövqeyimizi bildirə bir məsələyə. Çox ehtimal ki, hökumət konkret olaraq bu yaxınlarda növbədən kənar prezident seçkiləri keçirməyə hazırlaşır və nəzərə alsaq ki, onun da bir siyasi səbəblərini deyəcək və nəzərə alsaq ki, prezident, yeni prezident, seçiləcək prezidentin yaşı 35 olmaya edə bilər, bu məhdudiyyətdə götürülür. Ehtimal olunur ki, artıq bilirsiniz ki, İlham Əliyevin bu normaya ehtiyacı yox idi. Yəni, o 35-i çoxdan keçmişdi, o rahat prezident olmuşdu və prezident olada bilərdi bundan sonra. Görünən və yer yəni ki, deputatları olan yaş həddidir, aradan götürülür. Bəli, deputatları olan da 25 yaş həddi var idi, o da aradan götürülür. Amma bir şey var ki, təxminən 18 yaşa indirilir, amma təhsil, ali təhsil zad nəzərə alsan ki, bu 21 yaşdan 21, tez 22, olmayacaq. Əgər ekstrini təhsil alan bizim dahi yuhalarımız olmasa, yəni 17 yaşında ali təhsil alıb bitirmişlər olmasa, o 18 yaşında. Məsələ buradan belə bir nəticə çıxartmaq olur ki, təşəkkür edirəm, yeri gəlmişəm, mən 20 yaşımda bitirmişdim. Aha, sizi də təbrik edirəm ona görə. buyurun. Görünən odur ki, bu yaxınlarda bu yeni bir hazırlıq gedir, 18 yeni bir prezident seçkilərdən keçirməyə və mən qeyd edeyim ki, prezidentə birinci vitse prezidentdən səlahiyyət bölgüsü aparmaq, yəni səlahiyyətlərin müəyyən səlahiyyətlərini ona vermək imkanı da yaradılıb. Yəni ki, bu əsasən də dövlətlərarası müqavilələrə bağlamaq imkanıdır. Dövlətlərarası müqavilələr bağlamaq imkanı da əgər birinci vitse prezidentə verirsə, mən düşünürəm ki, bu postu İlham Əliyev yəqin ki, özü üçün nəzərdə tutulub. Çünki az qala vitse prezidentin statusu, prezident statusu qədərdir. Yəni o baxımdan ki, ailəsi, özü təminatı alınır, toxunulmazlıq gətirilir ona. Yəni bu şəkildə həqiqətən maraqlı yanaşma. İkinci bir dövlət vəzifəli şəxsimiz olmamışdı. O ancaq prezident və eks-prezidentlər üçün nəzərdə tutulmuş müəyyən təminatlar idi. Amma bu gün birinci vitse prezidenti də gətirilir. Görünən odur ki, mənim ehtimalımdır ki, yəqin ki, bugünkü Əliyevlər rejimi ailədən kənar kimsəyə bu statusu tanımazlar. Yəni orada kim olacaqsa ailənin bir üzvü olacaq. Görünən odur ki, mən ehtimal edirəm ki, İlham Əliyev özü olacaq. Amma yəni əgər prezident, çünki, prezidentliyi bu İlham Əliyev davam etdirirsə və yenidən seçki keçirdib və yaxud referendumda keçirdib, referendumda konstitusiya dəyişikliklər edib və yenidən seçki keçirdib, özü prezidentliyə namizədliyin vermir, vitse prezident olmağa razılaşır. Yəni bunun mahiyyətini anlamaq biraz çətindir. Yəni zaten əlindədir. Bilirsiniz nədən söhbət gedir? Bütün səlahiyyətlər görünən odur ki, hakimiyyətə təcili növbədən kənar prezident seçkiləri keçirmək lazımdır. Ehtimalım nədir? Ehtimalım var konkret olaraq. Çünki bilirsiniz, növbəti seçkilər 2018-ci ilə nəzərə tutulub. Bəli, bəli. 2018-ci ildə ölkənin vəziyyəti çox ağırdır. İqtisadi durum çox ağırdır. 2018-ci ilə növbəti prezident seçkilərinə getmək istəmir hakimiyyət. Hakimiyyət indiki, hələ ki, tam vəziyyətin, iqtisadın korlanmadığı bir dönəmdə növbədən kənar seçki keçirmək istəyir və yeni prezident müəyyən eləmək istəyir. Yəni, bununla da vəziyyətin pik nöqtəsinə gələcək 18-ci ildə prezident seçkiləri olmayacaq artıq. Aha. Aydındır. Yəni, belə bir... Və yeni prezidentin də müddəti 7 il olacaq. Yeni prezidentlərin müddəti 7 il olacaq. Yeni prezident öz səlahiyyətlərinin əsasını dövlətlərarası müqavilələrə bağlamaq səlahiyyətini birinci vitse prezidentə verəcək. Mən onu da bilirəm ki, İlham Əliyev hakimiyyət dönəmində yaranan təsəvvür odur ki, İlham Əliyev dövlətlərarası münasibətləri yalnız özü nəzarət edir. Yəni, dövlət başçıları arasındakı münasibətdə yalnız özü prioritet rol oynamağa çalışır. Baxmayaraq ki, daxili siyasətdə tam şəkildə hesabatçılığı digər məmurlara buraxıb, hesabatçılıq şərtindən, amma digər əhəmiyyət vermir, digər məmurlar idarə edir ölkəni. Amma dövlətlərarası münasibəti İlham Əliyev heç vaxt heç kimə verməyib indiyə kimi. Şəxsən özü dövlət başçılarına münasibəti qurub
Və o baxımdan da düşünürəm ki, belə birinci vitsi-prezidentə bu səlahiyyət verilirsə, bu İlham Əliyevin özü ola bilər. Xalid bəy, bunu bir çoxları islahatlar kimi, hakimiyyətin islahat paketi və yeni dövlət quruluşu islahatlara keçid kimi dəyərləndirirlər. Siz də bir balaca demək olar ki, onların dediklərini təsdiqlədiniz. Yəni, bu bir yeni dövlət quruluşuna keçiddir. Amma bunu islahat kimi qəbul etmək olar mı? Təbii ki, islahat sözü daha geniş anlayışdır. Amma bu müsbətə doğru islahat deyil. Bu, heç bir ictimai zəvrətdən doğan islahat deyil. Bizə birinci növbədə hansı islahatlar lazım? Bizdə hökumətin hesabatçıl edəcək bir islahat lazım idi. Bizi hakimiyyətin bir əldə toplanmasını biraz rahatlaşdıracaq, yəni hakimiyyət səlahiyyətlərinin bölüsünə ət keçirəcək islahat lazım idi. Amma görünən odur ki, nə parlamentə yeni haqlar tanıdı, islah imkanlar tanıdı, nə hökumətə yeni imkanlar tanıdı. Yalnız müəyyən statuslu yeni vəzifələr müəyyən edildi. Bu özdə öz üstürəm, yəni bir vitse-prezident başa düşdü, amma vitse-prezidentlər nə deməkdir? O ümumiyyətlə yenilikdir. Yəni bu ümumiyyətlə dünya hüquq konstitusion hüquq praktikasında yeni. Amma prezident köməkçiləri vardı, ola bilərmi? Onların statusu dəyişib vitse-prezidentlər olsun. Vitse-prezident köməkçi, prezidentin mavini ola bilməz. Bilirsiniz, köməkçi statusu başqadır, mavin statusu başqadır. Əli Həsən o prezidentin köməkçisidir. Köməkçi ola bilər, prezidentin müşavirləri ola bilər, köməkçisi ola bilər, köməkçi. Prezidentin bir statusu var. Prezident tək adamdır, həm də bir orqandır. Məsələn, nazirlik tək orqan deyil, çoxlu insanların topaşdığı bir orqan. Amma prezidentlik bir orqandır və bir adamdır. Ona köməkçilər və müşavirlər lazımdır. Məsləhətləşmə apara bilməsi üçün, kollegial orqan olması üçün. Məsələn, nazirlik kollegial orqandır. Nazirlər kabineti kollegial orqandır. Orada müşavirə var. Bəli. Nazirlər öz aralarında müzakirə edirlər. Amma prezidentin bir institutu olduğu üçün prezidentə imkan yaradılır ki, ona köməkçilər yaradılsın, götürsün və müşavirlər götürsün ki, məşvərət apara bilməsi üçün. Bu, normal fəlsəfəsi olan bir institutlardır. Amma müavinlər olmur. Çünki o müavinləri o hökumət başçısı deyil zamanda. Onun hər hansı bir sahədəki müavini, yəni icraçısı, iş icraçısı, nazir özüdür. Amma söhbət burada mavinlikdən getmir. Zatən prezidentin mavinləri yoxdur. Prezidentin köməkçiləri var. Vitse-prezident o mavin statusuna bərabər bir şeydir. Bəlkə elə mənim dediyim suala bir də qayıdır. Həmin o köməkçilərə vitse-prezident statusu veriləcək. Misal üçün, yeni bir neçə ay bundan əvvəl bilirsiniz ki, iqtisadi məsələlər üzrə köməkçi götürdü, təyin etdi, natiq müəllim, natiq müəllim. Köməkçilər və müşavirlər dövlət idarə etmə zəncirində heç bir statusu olmayan şəxslərdir. Yəni, onlar dövlət orqanı deyillər. Onlar sadəcə prezidentin köməkçisi və məsləhətçiləridir. Amma vitse-prezident artıq dövlət vəzifəsidir. Dövlət vəzifəsidir, onun dövlət bir vəzifəsi daşıyır. Yəni, bunların ayrı-ayrı yerlərdir. Məsələn, bu yerdə mavin anlayış, vitse-prezident mavin anlayışına gəlir. Mavin artıq bir dövlət idarə etməsində bir rol alan vəzifə daşıyan bir şəxsdir. Əslində, biz bu hissəyə, yəni dövlət quruluşu hissəsində konstitusiya ediləcək dəyişiklər, yəni nəzərdə tutulan dəyişiklər barəsində daha çox danışdıq və sosial şəbəkələrdə də ən çox bu barədə danışılır. Amma digər insan haqları və azadlıqlar məsələsi kölgədə qalıb, hansı ki, özünüz də dediniz ki, çox fundamental dəyişiklər məhdudlaşdırıcı dəyişiklər nəzərdə tutulub həmin hissəyə. Bəs əgər məhdudlaşdırıcı hissələr nəzərdə tutulubsa həmin dəyişiklərə, onda beynəlxalq konvensiyalar və Azərbaycanın götürdüyü beynəlxalq öhdəliklərlə necə nizamlanacaq, necə tənzimlənəcək? Çox təəssüf ki, biz bir müddət bundan öncə müzakirə olunan bir məsələyə yenidən qayıdacaq. Görünən odur ki, hökumət sünni şəkildə beynəlxalq konvensiyalarla konstitusiya arasında ziddiyyət yaratmağa gedir. Baxmayaraq ki, qabaq belə ziddiyyətlər çox deyildi. Demək olar ki, yox idi. Amma bugün artıq ciddi ziddiyyətlər yaranacaq beynəlxalq konvensiyayla konstitusiya arasında və Avropa Məhkəməsinin qərarlarının icrası, konstitusiyaya uyğun olmayan qərarların icrası məsələsi yenidən gündəmə gətirilə bilər. Buradan görünən, çünki bir müddətdən sonra bu ziddiyyət ortaya çıxacaq. Avropa Məhkəməsinin qərarlarından gələndən sonra bu ziddiyyət ortaya çıxacaq və o zaman Rusiyadakı model yenidən yadları yada düşəcək ki, Avropa Məhkəməsinin qərarı bizim konstitusiyaya uyğun deyil. Zatən buna bağlı qanun layihəsi hazırlanmışdı. Qanun layihəsi hazırlanmışdı, amma ciddi orada problemlər var idi. Amma indi konkret işdə ziddiyyət yaranacaq
və bu məsələ müzakirə gətiriləcək və görünən oldu ki, çox təhlükəli bir yola girmişik və gedirik, dayanmadan gedirik. Bu situasiyada dur deyəcək cəmiyyətdə bir güc qalmayıb, amma Azərbaycanın gələcəyi qaranlıqdır. Əgər bu islahatlarla biz doğrudan da ciddi iqtisadi problemlər olsa da qapının ağzındadır, girib içəri artıq. Və üstə gəl, biz sistem islahatlarını da bu cür aparırıqsa, bu problemi həllinə yox, problemi belə deyək, nəzarətə götürməyə hesablanan bir şeylərdir. O da ki, ciddi problemlər gözləyir bizi yaxın gələcəkdə. Təşəkkürümü bildirirəm Xalid bəy, çox təəssüf edirəm ki, belə pesimist notlarla verilişimizi bitiririk, vaxtımız bitir artıq. Ümid edək ki, yaxşı olacaq və hər şey yaxşılığa doğru baş verir və insanlar da nə baş verdiyini anlayacaqlar və öz haqlarında həmişə mübariz olacaqlar. Aktual verilişi burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın. Sağ olun.